Naxçıvana gedən sərnişinlər havalimanında etiraz edirlər. Bu barədə StatInfo-ya sərnişinlər məlumat verib bildirilib ki, vətəndaşlar bir neçə gündür Naxçıvana bilet əldə etməyə çətinlik çəkirlər. Biletə olanlar isə dünəndən etibarən havalimanında qalıblar. 29 aprel tarixində gecə saat 2-də yola düşməli olan reis təxirə düşüb. Sərnişinlərə səhər saat 8-də uçuş olacağı deyilsə də günün ikinci yarısı olmasına baxmayaraq insanlar hələ də havalimanında qalıblar deyə məlumatda qeyd olunur. Havalimanında olan sərnişinlər buna etiraz ediblər. Onlar reisin təxirə salınmasının əsaslandırılmasını tələb edirlər. Etirazlardan sonra gərginlik yaşandığı da bildirilir. Günə axşam saat 10 yarısına olan epizodla millət yoxsub qapırda. Bu saat neçədir ki? Millət saxlayıb qapıda işlətdədim. Günə müşmalıdır, günə nə var?